Bugün Şirvan şəhərində şəhid Namiq Xəllovun cənnətdə ikinci doğum günü qeyd olunur. Doğum günü tədbirində Milli Məclisin deputatı Fəzail Ağamanlı köməkçisi Xidmət Orucov, Ana Vətən Partiyasının fəal üzvləri iştirak edir. Qeyd edək ki, şəhidimiz 1992-ci ilin iyunun 15-də Şirvan şəhərində dünyaya gəlmişdi və şəhidimiz şəhadətə qovuşandan sonra Şirvan şəhər Şəhidlər Xiyabanında dəfn olunur və bugün şəhidimizin doğum günü mərasimi keçirilir. Çox təşəkkür edirəm. Çəkiliş qrupunun köməkçisini göndərir. Allah razı olsun. Çox-çox təşəkkür edirəm. Allah razı olsun. Dəyər verən hər kəsdən Allah razı olsun. Bizim balalarımıza kim dəyər verirsə, Allah hamısından razı olsun. Bugün Namiq balamın cənnətdəki mövludun qeyd edilir. 30 yaşım cənnətdə qeyd edir. Namiq elə bir iz qoydu, getdi ki, İllər keçəcək, əsrlər keçəcək, silinməz bir iz qoydu getdi. Elə bir ad qoydu getdi ki, mənə həm acıdır, həm çətindir bu adı daşımaq, şəhid anası adı daşımaq çox çətindir mənim üçün. Həm qürurdur, həm də çox acıdır. Namiq mənim ən dəyərli balam idi. Mənim atam qəhrəman, atamı fəxr edirəm. Torpaqlarımız azad edib, mürəy olub cənnətə gedib. Şeiri dedi. Bilir ki, sən mənimsən, anam doğma, vətənimsən, aylar qoşur canına, Azərbaycan, Azərbaycan.